Azərbaycanda bugün və sabah Qurban Bayramı qeyd olunur. Kanal 13 xəbər verir ki, 2021-ci il üçün Novruz, Ramazan və Qurban Bayramları günlərinin müəyyən edilməsi haqqında Azərbaycan Nazirlər Kabinetinin qərarına əsasən bu il Qurban Bayramı iyulun 20-si və 21-i qeyd edilir. Qurban Bayramı ilə əlaqədar 4 gün, 18, 19, 20 və 21 iyul ardıcıl olaraq qeyri-iş günü elan edilib. İyulun 20-sində məscidlərdə bayram namazı qılınıb. Həmçinin bayram namazı sabah da qılınacaq. Bildirək ki, kənddən şəhərə layihəsi çərçivəsində Bakı, Abşeron və Sumqayıt ərazisində Qurban Bayramı ilə əlaqədar olaraq qurbanlıq qoyunların onlayn satış yarmarkası təşkil olunur. Yarmarka Nazirlər Kabineti yanında operativ qərargahın mövcud karantin rejimi ilə əlaqədar tətbiq etdiyi qaydalara uyğun şəkildə keçirilir. Qurbanlıqların onlayn şəkildə sifarişinin həyata keçirilməsi üçün qurbanlıq.kənddən.az satış portalı 16 iyul tarixindən etibarən vətəndaşların istifadəsinə verilib. Şəriət qaydalarına görə qurban kəsilən heyvan sağlam və kəsimə yararlı olmalıdır. Xəstə, arıq və qüsurlu heyvanlar qurbanlığa münasib sayılmır. Qurban qoyun, keçi, öküz, inək və dəvə də ola bilər.